Yenə bir şeirlə sizin görüşünüzə gəlmişəm. Bu dağda paşik gəzər, anyaya güllər üzər. Azərbaycan əskəri paşikin başın əzər. Bu şeirdən sonra mənə erməni dığalarının şiti adı verdilər. Mən də bu addan çox məmnun oldum. Öz xalqımı sevindirmək üçün yenidən iki misra şeir yazdım. Erməni dığalarını intizarda qoymadım. Mən şitəm şit, əsl şit, qohumlar şit, nəsil şit. Hə, bu adına mən fəxr edirəm. Bu yaxınlarda şeir kitabım işığı görəcək. Elə istəyirəm kitabın adını Erməni dığalarının şiti qoyum.